Ağdam sakinləri bugün Ağdam məscidini ziyaret edib, orada cümə namazı qılıb Tanrıya yenidən vətənlərinə qovuşduqları üçün şükür ediblər. Şəhidlərin qarşısında baş əyirəm, analarının qarşısında baş əyirəm, evlatlarının qarşısında baş əyirəm. Bugünkü xoşbəxt günü bizə yaşatmaq üçün, yaşatdıqları üçün onların qarşısında baş əyirik. Onların canı qanı bahasına bugün biz Ağdam məscidində mənim əhd elədiyim 30 ildən sonraki əhdim yerinə yetib, mən cümə günü namaz qılmağa gəlmişəm, cümə namazı qılmağa gəlmişəm, şükür namazı qılmışam. Şükür bugünü bizə yaşadan Allaha. 27 ildən sonra biz vətənimizə gəldik, öz doğma yurdumuza, öz müqəddəs uzaqlarımızı ziyarət elədik, şəhidlərimizi ziyarət elədik. Öz evimizi çətinliklə də olsa tapdıq, öz oxuduğumuz məktəbi tapdıq, şəhərin möhtəşəm yerlərini, uşaqlıq xatirələrimizi tapdıq burada. Uzun illər şəhər sovetinin sədri işləyən Zülfü Qasımov da bugün doğma elinə baş çəkənlər arasındadır. Ağdam şəhəri işğaldan qədər Respublikanın ən gözəl şəhərlərindən biri idi. Və həqiqətən bu elə bir planlı şəkildə qurulmuşdu ki, hamı, bütün adamlar Ağdama həsəd aparırdı. Mənfur düşmənlər 93-cü ildə işğal edəndən sonra biz 153 min Ağdamlı məcburi köçkünlər Respublikanın müxtəlif şəhər və rayonlarında məskunlaşdılar. Amma hamının fikri bir idi ki, görək Ağdama hava qaydacaq və bu günü səbir sizə gözləyirik. Hazırda Ağdam və digər azad edilmiş ərazilərdə minalardan təmizləmə işləri aparılır. İlkin olaraq işıq, su, qaz çəkilişi üçün humanitar dəhlizlərin açılması nəzərdə tutulur. Gələn aydan isə minalardan tam təmizləmə əməliyyatlarına və yerli infrastrukturun qurulmasına başlanılacaq. Bugünə kimi 2000 çağırış olmuşdur və 700-dən yuxarı patlamamış hərbi sursat, 5000-ə yaxın piyada əleyhinə mina, 2000-ə yaxın isə tank əleyhinə mina agentliyin əməkdaşları tərəfindən askerlərə götürülmüşdür. Əməliyyatlarımız əsasən 3 istiqamətdə davam etdirilir. Birincisi, düşmən tərəfindən yaşayış məntəqələrinə atılmış mərmi və raket qalıqlarının təmizlənməsi, ikinci, işğaldan azad olunmuş rayon kəndlər ərazisində humanitar dəhlizlərin yaradılması, elektrik xətlərinin, kommunal xətlərin və digər nəqliyyat yollarının açılması üçün lazımi tədbirlər görülür. Üçüncü istiqamət isə mina maarifləndirmə qrupları tərəfindən yerli sakinlər maarifləndirilir. Ərazidə baş verə biləcək bədbəxt hadisələrin qarşısını almaq üçün maarifləndirmə tədbirləri həyata keçirilir ki, baş verə biləcək bədbəxt hadisələr qarşısı vaxtında alınsın.